Bu mağazası kadar babasını dağıtın. Yiyet de sen de böyle. Gel beni. Bir tane sıkıntı yok. Bu ne? Taksiyonu ne var? Girerim ben başlıyorum. Anlayın mı? Ya burunda. Tatlıyorsun sen size. Sana ellerin berfa merkezi buradadır. Bir yine vurmalar bunu. Bu ne demek ya? Niye kömürlük göstermezsiniz? Niye tecrü yardım çağırmazsınız? Zahmet olmasa kömürlük gösterir. Hala kaçırsınız. Niye kömürlük göstermezsiniz? Niye kaçırsınız? Turan Məllim, zahmet olmasa yaxınlaşın. Əzləcrar gördüğünüz kimi Qarabağ qazisidir. Dəfələrlə müraciət edib, müraciətinə baxmırlar. Əlliliyin ala bilmir deyə haqsızlığa uğradığı üçün bu vəziyyətdədir. Gördüyünüz kimi vəziyyəti çətinləşib. Təcili yardım çağırıblar ama hələ ki təcili yardım gəlməyib. Hal-hazırda təcili yardım gəlir əziz izləyicilər. Halı pisləşdi. Köməkli göstərin. Zəhmət olmasa köməklə yazıqdır, halı pisləşib. Hanım çək gör bir dəqiqə, xahiş edirəm bir dəqiqə çək. Gördüyünüz kimi izləyicilər, Qarabağ qazisinin halı pisləşdiyi üçün təcili yardım maşınına yerləşdirilir. İnanırıq ki, qazimizə kömək olacaq. Qazimizin həlli, problemləri həll olunacaq. Ermənilər əmələ gələnlərdir elə bir erməni köpək uşağı. Haqq olur sizə, gələ elə bu abi erməni yapışdıyım sizə. Çəçəli, dığa yığılır, dığa.